Fərəc Quliyev, buyurun. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun, hörmətli soydaşlarım, hörmətli rəqiblərim. Mən isə bilirəm ki, Azərbaycanın bugünkü vəziyyətlə bağlı olaraq biz mütləq yenilikçi, həm də inkişaf eləmiş bir siyasət və mühafizəkar bir siyasət yürütməliyik. Düşünürəm ki, bu siyasətin həyata keçməsi üçün hamımız səfərbər olmalıyıq, amma ən mühümü ziyalarımızın səfərbər olmasıdır. Amma etiraf olunmalıdır ki, Azərbaycan hökumətinin yürütdüyü yanlış siyasətin nəticəsində Azərbaycan ziyalıları bu potensial kimi öz imkanlarını ortaya qoymaq imkanından məhrumdurlar. Bizim beynəlxalq deyilən bir termin vardı. İnsanlarımızın əksəriyyəti ən yaxşı mütəxəssislərimiz ölkəni tərk etmək məcburiyyətində qalıbdılar. Əgər baxsaq xarici ölkələrdə bizə mütəxəssis kimi dəvət olanlar, eyni gücə malik olan mütəxəssislərimiz kənarda qalıbdı və öz imkanlarımızdan istifadə edə bilmirik. Onlar ölkədən qovulmuyublar, amma onlar olan münasibət məcbur edib ki, ölkəni tərk eləsinlər. Mən bir dəfə Milli Məclisdə korrupsiyanın qarşı mübarizədən bağlı çıxışımda bildirdim ki, əgər bir korrupsiya qarşı mübarizədə bir müəllimin, həkimin və yaxud da bir hər hansı bir məmurun 5-3 manat almasını korrupsiya faktı kimi inzibati qaydaların qarşısını almaqdan söhbət gedirsə, bu məsələ aradan qaldırmağa kifayət eləməyən bir yanaşmadır. Çünki əgər bir müəllim, bir həkim ya 150 manat civarında ailəsini ac saxlamaq və acından ölmək və yaxud da 5-10 manat alıb onu saxlamaq, sağ sağlamaq seçimin qarşısında ikincini seçirsə və korrupsiya adı altında sabah cinayətkərə çevrilirsə, bu daha çox hakimiyyətin yanlışıdır. Biz insanlarımıza sahib çıxmalıyıq, onları gözü qıxbıq etməməliyik. Məmurlarımız da eyni aqibəti yaşayırlar, onlar da sahib çıxmaq lazımdır. Və düşünürəm ki, onun üçün nə qədər gec deyil, mütləq bir kadr bankı yaranmalıdır. Ölkəmizdən kənarda olan bütün ziyalılarımız, müəllimlərimiz, yaxşı mütəxəssislərimiz, həkimlərimiz o kadr bankında keyfiyyətləri göstərilməlidir. Bu kadr bankına Borçalı doğumlu, Dərbənd doğumlu, Güney Azərbaycan doğumlu insanlarımız, diasporda da olan insanlarımız da daxil olunmalıdır. İnsanlarımız bağrımıza basılmalıdır və onların potensialından istifadə eləmək bizim ən vacib şərtlərdən birisidir. Mən dünənki çıxışımda da bildirdim ki, İsrail kimi kiçik bir dövlət, ərazi bizim itirdiyimiz ərazilərdən kiçik bir dövlətdir. Hava məkanında təyyarələr belə məşğul edə bilmir. Ərazidən bir ədəd çay belə axmayan bu dövlətdə, heç bir yeraltı yerüstü sərvəti olmayan bir dövlətdə, Şimali Afrikadan daş kömürü gətirib enerji istehsal edən bir dövlətdə illik milli büdcələri 177 milyard euro civarındadır. Yalnız intellekt səviyyəsində, intellektinə görə, insanlardan istifadə etmək bacarığına görə. Gərək ki, Margentanun bir təsifatı vardır. Bir ölkəni deyir ki, əgər yeraltı, yerüstü qaynaqları varsa, coğrafi imkanları yaxşıdırsa, bütün hər bir şey varsa, amma insan amilindən doğru istifadə olunmursa, bütün əvvəlki sadaladığı bu qaynaqların heç bir əhəmiyyəti olmur. O mənədə mən insanlarımıza sahib çıxmasının çox vacib olduğunu düşünürəm və fikrimi davam etdirəcəm. Fərəc Quliyev, sizin 3 dəqiqə 7 saniyə vaxtınız qalır. Hörmətli tamaşaçılarım, bir daha diqqətinə çatdırıram ki, siz qeydə almış prezidentliyə namizədlərin təşviqatı üçün